Kanada vizasının aeroportda red cevabı almaq. Bütün sənədlərimiz var, vizamız var. Ölkəyə giriş eləyəndə sizi gəldiyiniz ölkəyə geri qaytarırlar. Səbəb indi bu videoda biləcəksiniz. Hər vaxtınız xeyir olsun dostlar. Emin Valixanov Kanadanın Manitoba ştatından bu günlərdə sizə növbəti bir videomu çəkirəm. 5-ci hissədə səhv eləmirəmsə, deyək ki, vizanı aldınız, bütün sənədlərimiz hazırdır və Kanadaya yola düşürsünüz. Aeroportda sizi nələr gözləyir? Ən vacib məqam da elə budur. Çünki sizin vizanız o deməkdir ki, Kanadaya 100% giriş eləyə biləcəksiniz. Son qərar təbii ki, bu Custom Border Officer'ın qərarına qalıb. Sizin sual cavabınız, interviews həmin müddətdə bəlli olacaq. Gözümüzü qorxutmaq kimi olmasın, amma ki bu çox vacib məsələdir. Niyə? Çünki sizin əlinizdə vizanız da varsa, bütün sənədləriniz hamısı yerindədirsə, səfirlikdən hər bir şeyi toplayıb gəlirsiniz ölkəyə, giriş eləyirsiniz və ölkədə bir dənə Custom Border Officer deyir ki, yox, sən sənədlərin yerindədir və yaxud da ki cavablarda bəzi tricky məqamlar oldu ki, o məni qane eləmədi, ona görə sənə viza vermirəm. Mümkündür, təbii ki mümkündür. 100% bunlar mümkündür. Amerikada və Kanadada bu çox ciddi məsələdir. Çünki sizin bütün sənədləriniz yerindədir və ölkəyə giriş eləyirsiniz, ölkədən sizi aeroportdan yəni geri qaytara bilərlər. Bunun üçün diqqət eləməli olduğunuz məqamlar var. İndi sizə o barədə danışacağam. Və ümumi olaraq onu demək istəyirəm ki, mənim verdiyim məlumatlar sırf tələbə kimi yox, işçi kimi gələnlər üçün də aiddir. Amma mən özüm tələbə kimi gəlmişəm. Yenə də sizə ümumi məlumat verəcəm. Və video keçməmişdən əvvəl onu demək istəyirəm ki, zəhmət olmasa kanala abunə olaraq bu videoya baxın. Hər dəfə bunu deyirəm və biraz da cəhd eləyək statistikanı qaldıraq yuxarı ki, videoya baxan insanlar kanala abunə olaraq baxsınlar. Daha çox insana çatsın və hamımıza bunun xeyri olsun. Vaxt itirmədən kanala abunə olun, keçək videonun əsas hissəsinə. Mən gəlməmişdən əvvəl nələri qeyd edeyim sizə ki, özümlə götürmüşdüm. Və sənədlər belə deyək, əvvəlki videodan da bildiyiniz kimi Polşadan sənədlərimi götürdüm, Litvaya gətirdim və... Polşadan sənədlərimi götürdüm Litvaya, gətirdim və başladım yola düşməyə, bilet aldım. Əvvəlcədən onu deyim sizə ki, səyahət sənədi mütləq sizə lazımdır. Səyahət sənədi nədir? Müxtəlif insanların yaş qrupuna uyğun olaraq səyahət sənədi də müxtəlif olur. Uşaqlar başqa səyahət sənədi olur, böyüklər də başqa səyahət sənədi, yəni pasport olur. Amma ki, mütləq ki, sizin səyahət sənədi olmalıdır. İkinci sənəd, səyahət sığortası çox adam fikirləşir ki, mənə lazımdır yoxsa yox. Tələbə kimi onu deyim ki, səyahət sığortası sizə lazım deyil. Çünki sizin təhsil haqqına sığortanız daxil olacaq. Orada da təhsil haqqını ödəmək yerinə baxanda görürsünüz ki, nələr daxildir. Tibbi sığorta da və ora daxil olduğunu görə bilərsiniz. Amma işçi kimi gəlirsinizsə, bu sizin agentdən və işə götürən insandan asılı olaraq, proqramdan asılı olaraq müxtəlif cür dəyişilə bilər. Yəni 100% ki, sizdən səyahət sığortası və yaxud da ki, tibbi sığorta istənilmir, istənilir, bu barədə 100% deyil. Ona görə siz həmin gəldiyiniz proqrama baxmalısınız ki, onlar üçün nə sənədi istəyirlər? Bu individualdır. Və keçək növbəti məsələyə. Siz təhsil haqqı ödəməlisiniz yoxsa yox? Təhsil haqqı 100% sizə deyim ki, ödəməli deyilsiniz. Niyə? Çünki vizanın öz saytında da qeyd olunub və universitetin özünün immigrasiya departamenti var ki, onlar sizə bəzi məlumatları verir, amma 100% tam məlumat verə bilmir. Niyə? Çünki Kanada İmmigrasiya Mərkəzi icazə vermir ki, əcnəbi tələbələr şöbəsi tələbələrə 100% dəqiq məlumat versinlər və onların şansını artırsınlar ki, Kanadaya gəlməyə. Və bu, ona görə də biraz qəribə məqam ola bilər sizin üçün, bəzi şeyləri bilmirsinizsə, təhsil haqqını ödəmək məcburiyyətiniz yoxdur. Gəldiydən sonra isə bunu ödəyə bilərsiniz. Növbəti sənəd sizin universitetdən, iş yerindən, hər hansı bir proqramla gəlirsinizsə, qəbul məktubunuz olmalıdır. Və bu sənəd siz ölkəyə giriş eləyəndə Custom Border Officer'ə mütləq təqdim eləməlisiniz. O sizdən bunu istəyir. Üçüncü sənəd olaraq bunu istəyəcək. Və o acceptance letter-da diqqət eləyin ki, hər bir şey qeyd olunsun və sizi hansı şərtlərdən qəbul eləyiblər və nə qədər müddətliyi qəbul eləyiblər. Bunlar hamısı mütləq ki, olmalıdır. Keçək növbəti bir sənədə. Bu sənəd sizin financial sənədinizdir. Yəni, sizin Kanadada olduğunuz müddətdə nədən xərcləyəcəksiniz və xərclərinizi, təhsil haqqını, yaşayışınızı nə ilə ödəyəcəksiniz? Banka hesabınızdan çıxarış gətirmişsinizsə, onu mütləq təqdim eləməlisiniz. Yox, sizin təqaüdünüz varsa, həmin o təqaüd sənədində mütləq ki, göstərməlisiniz.
Bu da ki, universitetdən istəyib özünüz üçün ala bilərsiniz. Və başqa bir dənə məqam var. Bu pul tələsidir deyə bilərəm. Çünki lazımsız bir sənəddir, amma ki universitet sizə bunu tövsiyə edir, göstərəsiz. Bu nə sənədidir? Universitetə qəbul sənədi və sizin proqrama register olduğunuz, yəni proqrama qeydiyyatda olduğunuz sənədin göstəricisi. Yəni bu fənləri götürmüşsünüz, bu semestr üzrə bunları keçəsiniz. Bu lazımsız bir sənəddir, amma ki universitet sizə biraz tövsiyə edir ki bunu göstərin, çünki pulla alırsınız onu. Mən onu götürmədim, əlavə pul idi, ona görə də pul vermədim və gəldim çıxdım, heç lazım da deyil idi, istəmədilər də onu. Növbəti bir məsələ, sizlə çoxlu biraz sual cavab eləyə bilərlər, ilişdirmək üçün və yaxud da ki sizin dəqiqliyi yoxlamaq üçün bu sorğu-sualı eləyəcəklər. Nədən ibarətdir bu? İlk başdan suallar olacaq, yəni özün haqqında ad, soyad, doğulduğun təqvim, bunu bildirirsən və vətəndaşlığın hansı ölkədə onu deyirsən. Halbuki pasport həmin insanın əlində var, amma yenə də səndən bunu soruşacaqlar ki, sənin aqressiyavı yoxlamaq üçün və yaxud da ki səhvin olub-olmadığını, sənədin düzgünlüyünü, sənin bunu dəqiq bilib-bilmədiyini yoxlamaq üçün bu kimi sualları verirlər. Yəni sən fikirləşə bilərsən ki, sənəd əlindədir, yoxla, bax gör orada nələr yazılıb, vətəndaşlığım hansıdır, əlində olan pasport göstərir hər şeyi, amma ki yox, biraz səbirli olmaq lazımdır, yazılsa da siz onu mütləq ki deməlisiniz. Daha sonra hansı provinsiya gedirsiniz və yaxud da ki gəlmək səbəbiniz nədir, sən göstərirsən ki təhsil üçün gəlirəm, amma yenə də deməlisən ki, onu təhsil üçün gəlirəm, filan universitetə səndən proqramı soruşacaqlar ki, hansı proqram üçün gəlirsən, ola bilər siz dil kursu üçün gəlirsiniz, peşə təhsili üçün gəlirsiniz, bir illik proqram üçün gəlirsiniz və yaxud da ki, 6 aylıq proqram üçün gəlirsiniz və daha çoxu bu sizin özünüzdən asılıdır, amma ki, deməlisiniz onu. Başqa bir məsələ, ola bilər ki, iş üçün gəlirsiniz, hansı ştata gəlirsiniz, hansı şəhərə gəlirsiniz və iş verən şirkət hansıdır, sizin əmək haqqı barəsində və yaxud da ki, bəzi sığortanın olub-olmaması, bu kimi sualları sizdən soruşacaqlar. 100% ki, bunların hamısını soruşacaqlar, yox. Belə deyək də, individual məsələdir, amma ki, yoxlayan adamın həmin orada sizin bəxtinizə kim çıxırsa, həmin adamdan asılıdır, sizdən çox şey soruşa bilər, yoxsa yox. Və daha bir dənə də maraqlı məqam var, onu indi demirəm, qarışdırmayaq. Çox vacib bir məqamdır ki, onu siz özünüz istəməlisiniz, əgər yoxdursa. Bu, biraz məlumat verim, ona da keçəcəm mən. Və diqqətlə qulaq asın. Bu sənədləri göstərdin, proqramı göstərdin, deyək ki, təhsil haqqı illiyi bu qədərdir və sən nədən ödəyəsən, sən əgər sponsorship proqramın varsa və yaxud da ki, təqaydın varsa, onun da sənədini göstərməlisən. Bu pandemiya müddətində ola bilər ki, kimsə gəldi, həmin müddətdə sənin qalacağın yer, sənin nədir, isolation nədir? Isolation-da qaldı, 14 günlük self-isolation eləyəcəksən, həmin yerdə qaldığını göstərməlisən. Ola bilər ki, sənin getdiyin ştat fərqlidir, təhsil alacağın ştat başqa bir ştatdadır, amma sənin qohumların başqa bir yerdə qalır, gedib orada qalasın. Onu da deməlisən mütləqdir, çünki sən göstərirsən ki, başqa bir yerə gedirəm. Onu mütləq deməlisən, heç nəyi gizlə deməyə ehtiyac yoxdur. Dəqiqliyi ilə olduğu kimi demək sizə daha çox üstünlüyü gətirər. Nəinki fikirləşərsiniz ki, mən bunu desəm şansımı azaldar. Ona görə heç nəyi gizlətməyin, olduğu kimi də deyin. Çünki siz deyək ki, Torontoya düşmüsünüz, orada da iki cür port entry var. Toronto, bir də ki, Vancouver. Siz əgər Vancouverə düşmüsünüzsə, sizin təhsil alacağınız mərkəz Vancouverdədirsə və sizin növbəti uçuşunuz varsa, deyək ki, Torontoya və yaxud da ki, Manitobaya, Winnipeg şəhərinə, o biraz problem yarada bilər də. Niyə görə? Çünki siz Vancouverə gəlib 14 günlük isolationda qalmalısınız, amma başqa ştata gedirsiniz, onu da göstərməlisiniz. Elə bilməyin ki, yəni onlar bilmirlər, sizin biletiniz var orada, bütün hamısı sistemli şəkildə sizdən qabaq gəlib çatır. Bunların hamısında diqqət eləyin. Sonra deyək ki, siz bu suallardan keçdiniz. Əsas məsələ, hətta təyyarədə də sizə declaration bir dənə sənəd verirlər. O declaration sənəd çox zəhli tökən bir sənəddir. Niyə görə? Çünki heç nə dəqiqliyi ilə yazılmayıb orada və sizi sual qarşısında qoyurlar ki, challenge eləsinlər. Və siz də onu çaşmamaq üçün nələr eləməlisiniz? Orada sizdən soruşurlar ki, özünüzlə gətirdiyiniz dəyəri 10 min və yaxud da ki, artıq olan hər hansı bir məbləğ və yaxud da ki, məbləğin saxlandığı nə hansısa bir instrument özünüzlə gətirirsiniz və yaxud da ki, nəsə bu kimi bir, ola bilər, kripto currency varınızdır və yaxud da ki, müəyyən bir əşya dəyəri 10 min və də daha çoxdur. Bu biraz sizdə sual yarada bilər. Yəni, mənim özümdə də sual yarandı ki, üstümdə mənim kamera var, laptop var, üstümdə də kartda pul var. Bunu soruşdum mən orada stüardiyasadan ki, burada özümlə gətirdiyim məbləğ 10 min və yaxud da daha çoxu hansı kriteriyalarla
tənzim olunur? Nəqd pul, yoxsa kartdakı pul, yoxsa mənim əşyalarımın dəyəri, yoxsa... O dedi ki, biz buna cavab verə bilmərik. Siz zəhmət olmasa özünüz araşdırın və saytda da baxın, bunu qeyd edə bilərsiniz. Mən də deyirəm ki, yəni, saytda necə eləyim? Bu göyün üzündə saytda hara baxım? Deyir ki, internetdən araşdıra bilərsiniz. Girirsən internetə və sənə 10 dollar və yaxud da ki 15 dollar müəyyən bir müddətli internet paketi almağı təklif eləyir. Yəni sən də məcbursan ki, o pulu verib alasan və yaxud da ki heç almayasan deyəsən ki, yaxşı, mən özüm doldururam, keçirəm. Nəsə mən necə elədim bunu? Üstümdə onsuz da 10 min mənim pul yox idi. Mən bura heç demək olar ki az pulla gəlmişdim. Heç 3 min yox idi mənim üstümdə. 3 min dollar yox idi mənim üstümdə. Ona görə də heç buna fikir vermədim. Yazdım ki ora xeyr. Həm də yanımda bir Kanadalı var idi. O da mənə dedi ki, ehtiyac yoxdur ona. Çünki bu cash pulu daha çox maraqlandırır onlara. Və üstümdə kameranın məbləği mənim bank hesabımdakı məbləğdən daha çox idi. Onu da deyə bilərəm. Əvvəlki videolara da baxanlar bilirlər ki, mən pulsuz gəlmişəm bura. Keçək bu məsələni. Siz həmin o Custom Border Officer-lə danışanda sizdən sual soruşacaq yenə də. Özünüzlə gətirdiyiniz məbləğ. Mən də soruşdum ki, ona yəni cash istəyirsən, bank hesabı istəyirsən, nəsə? Dedi ki, ya özünlə gətirdiyin məbləğ. Məndə də 5-6 euro var idi qəpiklə, üstümdə onu göstərdim. Dedim ki, bu var üstümdə, nəqd onu gətirmişəm. Dedi ki, yox, yox, onu demirəm, yəni 10 min və yaxud da ki, daha artıq. Dedim, yox, yoxdur mənim üstümdə o qədər pul. Və salam, bunu da beləncə keçdi. Və sizi kəsə bilərlər, təbii ki, kəsə bilərlər. Hansı şərtlər daxilində? Özünüzlə hər hansı bir qida məhsulu, hansı ki burada qadağan olunub ölkəyə girişi, çünki faunasını, florasını pozmaq üçün səbəbdir bunlar və siz onu qeyd eləmirsiniz. Deyirsiniz ki, yəni özümlə bunu gətirmirəm, amma ki sizin çantanızda yoxlanışdan keçəndə görürlər ki, bu var. Siz həmin dəqiqə ləğv alıb gedirsiniz, qayıtırsınız öz ölkəbizə. Ona görə də bunu dəqiqliklə edin. Mənim sumkamda heç nə yox idi. Özümlə sadəcə balaca bir sumka gətirmişdim və içində də heç bir yemək, nəsə bu təhlükə yaradan heç nə yox idi deyə rahat oldum. Mən dedim ki, heç nə yoxdur. Sumkamda sadəcə balaca bir maye soruşdu ki, özünüzlə maye gətirirsiniz yoxsa yox. Maye də mən samolyotun içində vermişdilər, balaca su butulkası idi. Çıxartdım, onu göstərdim ki, bu var. Dedi ki, problem yoxdur, keç. Və sonrakı məsələ nədir məsələ? Birinci hissədən keçirsiniz, bu elə bir ki, ölkəyə girişdir. Aeroportda sizdən girişdə soruşurlar ki, bunu. Bundan keçdiniz növbəti mərhələ sizə permitin verilməkdir. Work permit, study permit və yaxud da ki, müxtəlif bir icazənin verilməyi. Həmin sənədə siz nəyə diqqət eləməlisiniz? Mən diqqət eləməmişdim, amma başıma gəldi. Bu da ki, təcrübədir ki, sizinlə bölüşürəm. Mənim study permitimə iş icazəsi vurmamışlar. Amma halbuki mən təhsil alaraq işləyə bilmək hüququm 20 saat deyək ki, mənim iş hüququm var idi. Onu mənə verməmişdilər və mən də məcbur oldum daha sonra bunu almağa. O da necə oldu? Mənim study permitimin içində yox idi o. Sənin icazın var ki, bura təhsil alaraq işləyəsən, amma ki, onlar hər hansı bir diqqətsizlik yüzündən vurmurlarsa, bu sənin səhvin deyil. Növbəti dəfə təzidən yeni bir study permitə müraciət eləyə bilərsən. Ola bilər ki, sən visitor visa ilə gəlirsən, deyək ki, sənin partner yoldaşın təhsil üçün gəlir və sən visitor visa ilə gəlirsən, onda sənə iş icazəsinin verilməyi mütləq deyil. Əsas odur ki, yoldaşına iş icazəsi verilsin. Və yaxud da ki, sən open work permit ilə gəlirsənsə, bunu da diqqət eləyin ki, həmin orada statement verilsin. Və statement nədən ibarətdir? Statementdə yazılır ki, necə yazılmışdır ora? This document gives you permission to work part or full time on or off campus. Bu məsələni diqqət edin ki, yəni kampus daxili və yaxud da ki, xarici sənin iş icazəsinin olmağıdır. Və open work permit ilə gəlirsənsə sən, yoldaşının təhsili və yaxud da ki, yoldaşının iş icazəsi ilə sən də bir yerdə onunla gəlirsənsə, diqqət edin ki, hər ikimizə bu work permiti vursunlar. Sən fikirləşərsən ki, mənim bura gəlmək məqsədim iş icazəsidir və işləmək üçün gəlirəm, amma ki, mənim permitimə niyə görə vurmasınlar, vurmaya bilirlər. Bunlar da biraz məsələni uzunlaşdırmaq üçün eləyə bilərlər, məndə oldu. Bu yaranandan sonra nə eləmək lazımdır? Təzədən hansı ştatda olursan ol fərqi yoxdur, Ontariyaya sənədləri göndərməlisən. Poçtla o da ki, bir ay çəkir, sənə növbəti bir study permit verirlər, içində statement olmaq şərti ilə. Çünki sənin təhsil almaq üçün gələndə iş icazəsində var, onu mütləq ki, vurmalıdırlar ora. Daha sonra sizə hansı sənədlər lazım olacaq?
Ailə ilə gəlirsinizsə, mütləq ki, nəzərə alın sizin evlilik haqqında şəhadətnamə, zaks kağızı və yaxud da ki, bu kimi hansı bir kağızınız varsa, mütləq ki, gətirin. Uşaqların doğum haqqında şəhadətnaməsi və yaxud da ki, hər hansı bir sənəd uşaqlara aiddirsə, onu mütləq gətirin və nəzarət eləyin ki, bu bütün sənədlər sizin bagaj çantasında yox, özünüzlə gəlsin. Sizin reference letter lazımdır. İş yerindən, iş üçün gəlirsinizsə, iş yerindən sizə reference letter lazımdır. O mütləqdir. Və daha sonra siz təhsil üçün gəlirsinizsə, diplomlarınızı mütləq gətirməlisiniz. Və ola bilər ki, belə deyək, siz Azərbaycandan gəlirsiniz, amma ki, müsəlman deyirsiniz. O, ola bilər ki, Azərbaycanda yaşayan bəzi xristiyanlar da var ki, onlar uşaqların baptizm sənədi deyirlər, ona baptizm sertifikatı. Mütləq ki, onu gətirməlidirlər, o da lazımdır, lazımlı sənəd. Və sizin özünüzün sürücülük vəsiqəsi varsa, həmin o sürücülük vəsiqəsini də mütləq göstərməlisiniz. Onun tərcümə təsdiqini eləmişsinizsə, onu da gətirməlisiniz. Və bir dənə də məqam var ki, Azərbaycan sürücülük vəsiqəsinin üstündə fransız dilində də tərcüməsi var onun. Bu bizim işimizi biraz rahatlaşdırır. Və ola bilər ki, bir dənə də belə bir case var ki, ailəvi proqram kimi gəlirlər, amma ki, sənəd üzərində bu insanlar evli deyillər və evli olmadıqlarını hər hansı bir sənədlə göstərə biləcəklərsə, onu mütləq ki, göstərməlidirlər. Ola bilər ki, zaks kağızı yoxdur, müxtəlif bir formada evlilik eləyiblər, həmin onu da mütləq gətirməlidirlər ailə proqramı ilə gəlirlərsə. Bu kimi sənədlərin hamısını da göstərəndən sonra və sizə deyəcəklər ki, buyurun, bu da sizin sənədiniz, gedə bilərsiniz. Amma yenə də deyirəm, o sənədi mütləq ki, yoxlayın, içində görün ki, yazıblar o statementı, iş icazəsini yoxsa yox. Məndə yox idi, əziyyətini çəkdim, bir ay uzandı. Çünki social insurance number-ını almaq üçün, social insurance number nədir? SIN number deyirlər ona. Sosial sığorta nömrəsi və yaxud da ki, kartı kimi deyək, onu almaq üçün sizdən iş icazəsinin olduğunu istəyən sənədi buradan istəyəcəklər. Service Canada deyilən bir qurum var. O sizdən həmin permiti istəyəcək. Mənim belə deyək, sosial sığorta nömrəsi almaq üçün getdim, yaxınlaşdım Service Canada-ya, amma mənə dedilər ki, sənin study permitivin üstündə statement yoxdur ki, sən işləyə bilərsən. Ona görə də sənə biz bu sənədi verə bilmərik. Bu sənədin bizə vacibliyi nəyə görə lazımdır? Sən iş üçün gedirsənsə, işləyəcəksənsə və yaxud da ki, təqaüd alacaqsansa, social insurance number-ını ora yükləməlisən. Çünki vergilər bütün hamısı orayla hesablanır və Kanada'da bildiyiniz kimi, əvvəlki videolardan da vergi sistemi daha nəzərə alınan və diqqət edilən məsələdir. Ümid edirəm, xoşunuza gəldi bu video və yenə də maraqlı oldu sizin üçün. Görmək istədiyiniz hansı bir video varsa, mütləq ki, rəydə onu bildirin, sizin üçün çəkib göstərim. Eləcə də, kanala yenə də deyirəm, abunə olmağı unutmayın, videonu bəyənməyi, bildirişləri açıq qoymağı unutmayın ki, növbəti videolarda ən tez sizə çatsın. Emin Bərxanov Kanadanın Manitoba ştatından növbəti videolarda görüşənə dək. Hələlik!